futbolçuları yaxşı tanırsınız? Bəli. O zaman şəkil göstərsəm tanıyarsınız? Məncə tanıyaram. Bu kimdir? Kylian Mbappé. Təbrik edirəm. Sizcə bu hansı futbolçudur? Mbappé. Təbrik edirəm. Buyurun, Hill sizindir. Bu kimdir? Mbappé. Mbappé. Təbrik edirəm. Tadına baxmağa ehtiyac yoxdur, yəni onsuz da bunun tadı bəllidir. Xoş olsun. Sağ olun. Sizcə bu hansı futbolçudur? Mbappé. Bəyənirsiniz? Bəli. O zaman sizə Hill'ı təqdim edim. Açın dadına baxın. Sizcə bu kimdir hansı? Mbappé. Adı odur, Mbappé. Hela, açın dadına baxın. Çox sağ olun. Xoş olsun. Çox sağ olun.